Şəbəkə istifadəçiləri İlham Qafarovun dünya ulduzuna bənzəyən qızını tərif yaxşına tutublar. Əməkdar artist Lalə Məmmədovanın keçmiş həyat yoldaşı İlham Qafarovun sosial şəbəkədə birinci ailəsinin fotosu yayılıb. İlham Qafarovun keçmiş həyat yoldaşı Kəmalə Şabanova sosial şəbəkədə özünün və qızının fotolarını paylaşıb. Şəbəkə istifadəçiləri İlham Qafarovun dünya ulduzuna bənzəyən qızını tərif yağışına tutublar. Kəmalə Şabanova bir müddət əvvəl iki övladını tək başına böyütdüyünü deyib. O, həyat yoldaşını aliment vermədiyinə görə məhkəməyə verən Lalə Məmmədovanı dəstəkləyib. Xatırladaq ki, Lalə Məmmədova ilə İlham Qafarovun iki qızı var. İlham üçüncü dəfə evlidir. Bu da Lalə Məmmədovanın X həyat yoldaşının birinci ailəsi foto.